Uşaqlar tarix oxuyurdu, coğrafiya oxuyurdu, nə bilinməyib müxtəlif şeylər oxuyurdular. Mən artıq ilk dəfə 8-ci sinifdə oxuyanda tişört üzərində çaplan biznesə başladım. Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Şəxsi inkişaf laboratoriyası layihəmizin növbəti verilişindəyik, dostlar. Bu gün mənim qonağım ıı, çox maraqlı bir qonaqdır. Adətən mən öncədən də artıq elan etmişdim ki, bu layihə çərçivəsində mən bura daha çox məşhur insanları yox. Amma bəlkə də çox insanlar tərəfindən tanınmır. Amma bu günlərlə cəmiyyətdə həm özlərinə və digərlərinə kifayət qədər fayda verən insanları necə deyirlər tapıb çıxarıb sizinlə görüşə çağıracam. Sualım var sizə ki, 21 yaşlı bir gənc deyəndə sizin ağlınıza bu gün nə gəlir? Əminəm ki, 99% insanın ağlında nə gələ bilər ki? Universitetdə oxuyan sıravi bir tələbə, universitetin 2-ci, 3-cü kursunda oxuyan, karyera barədə hələ heç bir şey danışa bilməyir, çünki o oxuyur, bizdə belə ənənə var ki, sən oxuyursansə hələ işdəməli deyilsən. Amma müasir dövrdə artıq bu reallıqlar işə yaramır. Mən sizə bu günləri çağırdığım qonaqla bunu isbat edəcəyəm ki, hətta 21 yaşında belə Azərbaycan da kifayət qədər uğur qazanmaq olar, hansı ki, gələcəyə də kifayət qədər necə deyirlər, perspektiv vəd edən bir sahə üzərindən irəliləmək olar. Mən salamlayıram sizi Qazanfər bəy, hər vaxtınız xeyr olsun. Vaxt olsun Mövzüyə belə başlayaq da, bir kiçik özünüz barədə bizə bir məlumat versəniz. Adım Qazanfər, 21 yaşım var. Hal-hazırda İqtisad Universitetində Ya bu uğur qazanıram və eyni zamanda biznes sahəsində fəaliyyət göstərirəm. Göstərdiyim fəaliyyət sahələri sosial media marketinq və mebellərin satışı ilə bağlıdır və hal-hazırda digər biznes sahələri ilə də maraqlanmaqda davam edirəm. Qısaca olaraq bu məlumatı Hı -hı. verə bilərəm. Qəzəmməbə, mən bir neçə sualım var. E, yəni məni onsuz da səhifədən tanıyanlar bilir ki, qonağı seçib bura çağırmışamsa əbəs çağırmaraq. Yəni Gönəxt, qonaq nə qonaqçılar insanlardan deyirəm və sizlə də artıq bizim tanışlığımız təxmini bir 4-5 ilə süyükənir. Və mən xatırladım ki, o dövrlərdə siz çox cavan idiniz, təxminən 16-17 yaşlarında, amma həmişə biznes təlimlərinə qoşulmağa cəhd edirdiniz. Bizim o vaxtı kursa da hətta gəlirdiniz, öyrənirdiniz və mən cəmi sizin fəaliyyətinizdən bir il yarım əvvəl tanış olanda Hı -hı. çoxdan əlaqə yox idi da gördüyünüz işləri bizim də ortaq dostlarımız da var. Sonra bizlə görüşdük. Mən həqiqətən sözün əsirlə mənasına təəccübləndim. Lakin bax bizdə cəmiyyətdə bu gün belə bir klişə var da, yəni 21 yaşında mən nə niy edə bilərəm ki? Amma o tərifəndə bizdə bir uğur formulası. Əslində uğurlu olmaq başqa bir şeydir, amma nailiyyət əldə etmək başqa bir şeydir. Nailiyyət bizdə nədir məsələn? Sən əgər maşının varsa, evin varsa, pulun varsa, işdək biznesin varsa, sən ən azı nailiyyət əldə eləməsən. Bəli. Və bu da uğur qazanmaq yolunda mühüm göstəricidir. Bax bu sadaladıqlarım sizdə varmı? Hı -hı. Varsa, bunu necə edədiz? Bax bax elə, ən azı 21 yaşlı insanlara buradan nə deyə bilərsiz? əndə qəssazadəyəm salaldığınız nailiyyətlərin arasında məsəl üçün əgər göstərici olaraq avtomobili hesab edə biləriksə bəli avtomobil ala bilmişəm öz hesabıma. Yəni burda deyim ki, məsəl üçün valideynlərin dəstəyi ilə yox, tap pulu ilə yox, öz pulumla, yəni qazandığım, əllətdiyim gəlirlərlə bunu eləmişəm. Əlavə olaraq hal-hazırda mənzil ala bilməmişəm, hələ ora gəlib satmamışam və necə eləməyimə qalanda isə mən deyim, mənim fəaliyyət sahələrim hardasa demisiz. 8-ci sinifdə artıq oxuyanda mən ən, ən son partanı seçmişəm. Həmişə 8-ci sinif oxuyanda uşaqlar tarix oxuyurdu, coğrafiya oxuyurdu, nə bilmək müxtəlif şeylər oxuyurdular. Mən artıq ilk dəfə 8-ci sinifdə oxuyanda tişört üzərində çaplanam biznesə başladım. İlk dəfə dostumla bu razılığa gələndən sonra Maykaza getdim. Maykaza da artıq öz ailəm ümədəsəm balaza bir müqavilə hazırladım olarla. Onlar mənə xüsusi qiymət verdilər. Diler qiyməti hansı ki belədiym standartda müştəriyə t-shirtə satırdılarsa 35 manata, mənə satırdılar 26 manata misal üçün. Mən də bunların eyni satış qiyməti ilə sadəcə 26-ya alıb mən də eyni 35 manata satırdım. Müştərilərə daha baha qiymət təklif edib onları qorxutmaq istəmirdim. Müəyyən qədər dizaynları verdiyi və s. çox az miqdarda satışlarımız olardı o saatlarda yəni ə, belə deyim də belə wow bir effekt yox idi amma mən bunla başlayaraq müştəri ilə təmasa öyrəndim çatdırılmaları özüm elədim, belə insanların reaksiyasını gördüm və sair. Bir də ilk marketinq təcrübələrim burdan başladı. Müştərilər adətən kiçik bizneslərdə biraz professionallıq görməyəndə bəli, çox da əhəmiyyət vermirlər. Mən sonra fikirləşdim ki, mən necə edə bilərəm ki, insanlar məni biraz brend olaraq tanısınlar. Özüm padezdə elə dostumla kolyoklar düzəltdi, traferetlə print elədi üstünə yazdığı, nə bilməm nə idi, brendin adı Velhas idi. Vel mənim Veliyev öz soyadımdır. Has Hasanov həmin o iş gördüyüm dostumun soyadı. Bir yerdə, yəni bunu yaratdıq və s. Belə-belə artıq biz Paketin üstünə çək də vurdum, amma özüm düzəldirdim də. Bunların hamısının sadəcə insanlara çək falan çatdırılma saatı, tarixi, müştərinin adı falan uju paketin üstündə görəndə adamlar artıq bizə bir növ başladılar brend olaraq yanaşmağa. Daha sonra dostumun universitet hazırlığı uju başladı bu bu sahədə başladı belə deyim də hazırlaşmağa. Bu səbəbdən mənim o biznesim dayandı süncü belə deyim. Yəni əslində o da özü bir təcrübə idi. Çünki belimi bir nəfərə bağlamışdım və belə deyim, yəni asıl... biznes də çox o növbətlərdə. Ha, başa düşdüm bəhsənə. ki, yox, məsələn iş görürsənsə bir nəfərdən asılı olmamaqsan, yoxsa sənin bütün işin çöker. Belə u bi qısa müddət müddətdə stop, yəni fəaliyyəti Fasil dayandırdım. Ha, hə, fasilə Hı. oldu. Fasilədən sonra artıq məndə sosial mediaya daha çox maraq yarandı. Sosial media marketinq şirkəti yaratdım. Yaradtım Jannat Habishonda ismim legal olaraq yaşım çatmadı sadəcə muzlu işçi deyim də. Hı, hı. Bu bu tiptən artıq başladım yeni müştərilər qazanmaqla restoranlarla görüşdüm və s. Fərqli biznes növləri. Tamam, elə hə fərqli bir biznes. Yəni vədiniz nə idi ki, o biznesi qaldırmaqda onlara kömək eləmək? Yoxsa nə? Ə Mənim müştərilərə əsas vədim oydu ki, sizin sosial media səhifələriniz ha, bərabat haldadır. Yəni müştərilər sizin səhifədə sayfə... hə, müştəri girəndə istənilən informasiyanı ala bilmir təsirat hə yarada hə, bilmirsiz. təsirat yarada bilmirsiz. Mm -hmm. Bəli, bu yöndən ilk öncə pulsuz olaraq işlər görməyə e başladıq, var, ödənişsiz olaraq. Mm -hmm. ə, ki ən azından elimizdə portfolyo olsun ki, ikinci e, bir e, restorana bunu göstərəndə bəli, bəli. deyək ki, bu restoran bizlə işləyirik, işləyir, bəli. Siz də məndən işləyirsiniz, pulsuz işdə işləyir, pulu vaxt istiyir. Ordam zaten soruşmurlar ki, sən pulla işləsən yoxsa pulsuz? Deyirsən, sən də bizdən işdə biz sənə deyini keyfiyyətdə, eyni nəticəni verərik. Eyni bu qayda da iş başladıq, işi davam etməyə. Belə belə belə-belə artıq gəldik, çıxdıq Bakıda, restoranlarla danışdıq, nə bilim, digər şirkətlər oldu ki, onlarla danışdıq, fəaliyyət göstərdik. Daha sonra biraz ə, belə deyim, digər şirkətlərə baxaraq nələr öyrəndik? Yəni səmimi danışım. Hı -hı. Belə təcr təcrübələr olunca. qazanaraq ə, biraz da belə deyim, müştəri bazamızı genişləndirdik, işçi bazamızı genişləndirdik və daha çox gəlir əld etməyə başladıq və bu gəlirləri əldə edəndən sonra təbii ki, e, belə deyim, məndə avtomobil ala bilmə funksiyası başladı işləməyə. Bundan sonra artıq mən avtomobil əldə elədim. Burada mənim maraqlı olan bir məqam var ki, e, baxın, siz çox erişən yaşlardan, hətta mən etiraf edim, sizlə bayaq bu özəl söhbətimizdə bildirdim ki, mən halbuki 21 yaşlısınızlar. Bu işləri görərkə sizin 16, 17, 18 yaşlısınız. Mən şəxsən özüm 16, 17 yaşını sadəcə evdə ana-atadan tamamilə asılı olan və TQDQ imtahanlarına hazırlaşan bir tələbə idim. Bax bu da rezidensiyanı fərqləndirən cəhətlərdən biridir və sosial şəbəkələrin də burada gücünü bizə vurğuladınız. E, nə demək istəyirəm? Baxın, e, e, Hal-hazırda da işləyirsiniz də, düzdürmü? E, mən həmişə sual verirlər ki, xüsusən universitetdə oxuyan tələbələr. Orda məni biz hədəfi necə formalaşdıraq? İstəklərimizi necə təyin edəcək? O, o günləri bir canlı yayım elədim ki, niyənizi tapın orada hə, sizə gəlir. Niyəniz yoxdursa, siz xəticə yaşayacaqsınız. Bax, sizdə bu niyə varmı hal-hazırda? Yoxsa sadəcə olaraq prosesə buraxmısınız? Prosesə güvənirsiniz. Artıq o biznesin e, ola bilər ki, nəzəri cəhətdən oxumamısınız çoxlu ki, bunu da bayaqladınız ki, mən çox da kitab oxuyan deyiləm. Amma o, biznesin o, o, o ruhunu hiss eləmisiniz. Əgə hiss etmişsinizsə nə deyə bilərsiz bizə. Bu biraz ə, bəlkə də deyərdim genetikdi yoxsa bə, tam belə detallı izah eləyə bilməyəcəm amma ə, öz fikirlərimi deyim. Mən ilk öncə ilk fəaliyyətində olduğum sahə onda mən 5-cı 6-cı sinifdə oxuyurdum. Web dizaynla itop Busferada müəyyən qədər fəaliyyət göstərdim. Hətta ünlü bir şəxslə də görüşmüşəm. Öz qaya şirşətinin rəhbəri var idi. Osman Gəzeker. Tanınmış iş adamlarından bir idi. Hal-hazırda vəfat edib. İlk təcrübəm oralardan oldu. Artıq orada da baxdım ki, mən böyük adamlarla, iş adamlar niyəsə hər hara getsəm mənə <laughs> çox belə <böyle> ciddi alırdılar da. <laughs> Bilmirəm danışıqdan idi, nədən idi. IT sahəsində fəaliyyət göstərdim, sonra oturdum, fikirləşdim, gördüm ki, yox, mən özümü bu sahədə hiss eləmirəm. Bəli. Bax, başladım bu haqqda fikirləşməyə ki, nə olsun ki, bu sahə tələbatlıdır, hə, ancaq mən orada özümü görmürəm. Super. Çox gözəl Hı -hı. izah elədiniz. Yəni Hı -hı. bu jadlazens sahəsi də tələbat var, yüksək maaş olacaq Eyni. və sair amma mən nəsə oturdum özümü sorğuladım, başa düşdüm ki, yox. IT mənlik Hı -hı. deyil, mən bu sahədə fəaliyyət göstərmək istəmirəm. Hı -hı. Bəlkə də burada bir növdə məndə əsas fikirlərdən biri kimə seçmək istəmirdim. Hı -hı. Yəni kimsə üçün işləmək Özü, yox, özüm özüm bos olmaq istəyirdim. Özüm özümün bosu olmaq istəyirdim, özüm öz işimi qurmaq istəyirdim. Hı. Moskvaya da gedəndə əmimlə bu haqqda danışdıq, müzakirə elədik, biraz məsləhətləri ilə mənə köməkli oldu. Və mən Moskvada başa düşdüm ki, mən qayıdıb biznes sahəsi ilə məşğul olmaqım, nə isə almalıyam, nə isə satmalıyam və yoxsa insanlara yeni nəsə təklif eləməliyəm və əvəzində pul qazanmalıyam. Orda xüsusi nəsə baş verdimi bax o Moskvada olan vaxtı ki, sizə o artıq qətilləşdirdiniz e, fikriniz ki. Əslində əmimənin mənə verdiyi bir dənə sual daha çox biznes sahəsini seçməyimə səbəb oldu. Mənə sual verdi, dedi ki, IT elə bir sahədir ki, ya bu sahədə ən mükəmməl olacaqsan. Bəli. Çünki hər kəs səndən rəqabət çoxdur. Bəli, hər kəsin səndən ehtiyacı, ehtiyacı olacaq, olacaq. və bəli. bu sahədə birinci olmaq üçün də bu mövzuda IT cəhətdən nəm kodlaşdırması və sair detalları da çox dərindən oxumalısan, çox bəli. dərindən məşq olmalısan və bir yerdə oturmalısan, yəni kompüterin qarşısında oturmalısan saatlarla. Bəli, mənim. Sən bu adamsansansa get bu sahədə. Get, Yox əgər bu adam deyilsənsə, sən hərəkət etmək istəyirsənsə, gəzmək istəyirsənsə aktiv həyat tərəsi sürürsənsə işiniz rəhət hə, həmçində hobbinizə dönüşmüş olur da. Bəli. Avtomatik olsu mən başa düşdüm. Ki, yox, mən mən, mən biznes sahəsinə getməliyəm. Ondan sonra bu t-shirt, ondan sonra sosial media marketing şirkəti, ondan sonra artıq hələ -həl -həl məndə yarandı mebellərin satışı ilə bağlı biznes fəaliyyətim də başladı. Belə-belə, yəni xüsusən... onda bundan çıxancaq boldu bu da mən belə ümumiləşdirdim ki, yəni Yəni mən çıxıdıq deyilsən, çıxı instinktlərimizə güvənməliyik. Çox yaxşı bir məsələ toxunuşu, dərdən bu da genetikanın rolu danılmazdı. Çünki hətta bəzən görürsən ki, bir ailədən iki qardaş səmməvi də fərqli dünyanın insanlarıdır. Yolur. Olur belə bir şeylər. Düzdür, bura indi deyə bilər ki, genetik eyni ataдан gəlirsəm, indi orada da müəyyən bir fərqliliklər var. E, yəni biz bu günə deyə bilərikmi tələbələrə ki, yəni okey, ola bilər şansı sahib. Mənə də isə soruşurlar. Azərbaycan bəs populyar neft qaz sahəsi, gələcəyim. Amma bu gələcəyin sahəsi deyil, bir mənalı şəkildə. Hətta mən bu günə neft qaz sahəsi seçən insanlara deyirəm ki, ehtiyatlı olun. Çünki əlinizə gəmi 10 ildən də aşağı bir müddət var. Gözəl vurğulamısız, çünki bugünkü gün görürük, insanlar ə, artıq fikirləşirlər ki, mən nəyə görə benzina pul verməliyəm? Mən. Maşına benzin tökməliyəm, motorun yağını dəyişməliyəm, sveçasını dəyişməliyəm. Əgər elektrik motor İşləm varsa, istifadəçilər varsa, bəli. Bu mənim nəyimə lazımdır? Eyni, Və bu sahənin də əsas tələbi ə, mən düşünürəm ki avtomobildir də düzdür avtomobillər elektrikləşəndən sonra digər nəqliyyat vasitələrin hamısı elektrikləşəndən sonra neft qaz sahəsi mən düşünürəm ki belə deyim də mövcud Çox olacaq amma ya, 90% artırış tələbat sərhəvə səhərdir. Bizans ki Avropanın enerji konsepsiyasına baxdığımız zaman biz görürük ki artıq artı, bu artıq rəsmidir. 2035-ci ilə qədər bütün Avropa ölkələrində benzin və o qazla işləyən bu avtomobil nəqliyyat vasitələri hamısı yığışdırılacaq. Hmm. Bu da nə deməkdir? O import edən ölkə, yəni alan ölkələr olardı biz istisna edənləri. Tələbat yoxdursa artıq Bəli. təklif də olmayacaq və avtomatik o sahə bəli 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 b televizorda hansı seriala baxırlar, ordan həvəsdənirlər, həyatlarını ona uyğun qurmaq istəyirlər. Dostuna mı baxırlar, əmisə oğluna baxan kim, xalası qızına baxan kim. Yəni insan özünə sual vermir, mən nə etmək istəyirəm? Mən deyirəm, əgər qərar qəbul etmək istəyirsinizsə, tam səmimi olaraq bütün ego-nu kənara qoyaraq nə olmaq istəyirsinizsə, o haqqında qərar qəbul etməlisiniz. Yəni Mən müftülə kresloda oturacağam deyə bir şey Müşrağı yoxdur. yoxdur Oturmadı kresloda. Yəni sən ayrı çox gözəl IT mütəxəssisi olassansa, IT mütəxəssisi ol şərt deyil ki, sən hansısa bir hə. dövlət qurumunda işləyəsən. Ya bərbər -bər olacaqsansa, bərbər -bər bər -bər olacaqsansa, bə. Bə. sən bu işin ustasısansa, bə. kresloda oturma. Kresloda kimisə oturudur. Sən onun üzərində iş gör, nəticə ver və çox yaxşı pullar qazına bilərsən, çox yaxşı nailiyyətlər əldə edə bilərsən. Qəzəfə və təşəkkür edirəm. Bizim vaxtımız artıq limitlidir, amma Arda. bu mövzunu biz sinə İkinci hissədə inşallah tamam. davam eləyəcəyik yoldaşlar. Ayrılın bizdən görüşərik.